Təhsildə keyfiyyət təminatı agentliyinin təşəbbüsü ilə Şəki rayonunda fəaliyyət göstərən bitkiçilik mütəxəssislərinin qeyri-formal və informal yollarla əldə etdikləri bilik, bacarıq, səriştə və təcrübələri qiymətləndirilib. Nəzəri və praktiki imtahanlar sahibkarlarla əməkdaşlıq çərçivəsində istehsalat bazasında təşkil edilib. Qiymətləndirmə komissiyasına Dövlət Aqrar İnkişaf Mərkəzinin, Dövlət Məşğulluq Agentliyinin, Asan Xidmət Mərkəzinin əməkdaşı, sahə üzrə müstəqil ekspert cəlb edilib. Tütün zavodunda sahibkarın istehsalat bazasında müvafiq vətəndaşların sözü gedən ixtisas üzrə, yəni bitkiçilik mütəxəssisi ixtisası üzrə və bacarıqlarını yoxlamaqdayıq. Praktiki imtahan özünüzlə müşahidə etdiniz ki, uğurla həyata keçdi. Təhsil Keyfiyyət Təminatı Agentliyi bu istiqamətdə əmək bazarında müxtəlif sahibkarlarla əməkdaşlığa meyillidir və eləcə də müvafiq sahələr üzrə əməkdaşlığa dəvət edir bütün sahibkarları. Agentliklə əməkdaşlığımızı davam etdirməyə qərara gəldik. Düşünürəm ki, çox qısa bir vaxtda komandamızın, istehsalatda olan komandamızın arasındakı sağlam komandanın yetişdirilməsində həmin agentlik bizə böyük yardımcı olacaqdır. Yekun qiymətləndirmə prosesində yüksək nəticə göstərən ərizəçilər bitkiçilik mütəxəssisi peşə ixtisası üzrə sertifikatla təltif olunublar. Pərvanə Mustafayeva, İlham Ələkbərli, Toğrul Əliyev, Şəki.